Ağdam məscidinin minarəsindən çəkirik. Heç də qalmayıb. Dağıdıqla şərəfsizlər. Nə günə qoyublar. O şeydən məşhur çəkim var. Qəstin sayı. Bu dağılmış divarın qabağı hissəsi uyarmaq idi. Heç nə qalmıyor uyarmaqdan. Yadımda qalanı deyirəm. Bax bu hissə gördünüz. Səhv eləmirəmsə dram teatrı idi. Onun sol tərəf üzbəz duranda sağ tərəfindən birincilə gedirdi. Yuxarı qalxmışam ona görə təngi nəfəs. Deyirdim ki, mən gəlib buradan məscidin yanından qoysalar gedib nənəmgilin evini tapa bilərəm. Amma çətin tapmaq mümkün deyil. Yaman günə qoyublar. Hətta yol belə o qədər ot filan basır ki, yol belə dardır. Heç nə qalmayıb bax bu boyda şəhərdən. Amma olmasın. İnşallah bərpa eləyəcək.